Telefon iteleme. Hayvan. Necə sevinir bala. Nənəsi o qədər oxuyub bu mahnıyı. Ay Allah. Bütün xalq mahnılarını tanıyır. Ana sənə qurban olsun. Peşman olsan da axtarma məni. Ay, sənə qurban olum. El eləmə də iki oğlansan. Mami, bax. El, ayaq, hamısı qalxıb. Bu işinə qubay dölüm. Səsin. Hə. Bu musiqi Rəvanın zövqünə oxşadı. Hə, Rəvaz? Hə, Rəvaz? Ay, nənə. Eşitdin, ay, Rəvdir, ay, nənə. Ədələrəm sənin üçün, ay, nənə. Kim sevdirib balama bu musiqiləri? Hə, Rəvaz? Nənə? Nənə sevdirdi? Hə? Əl başa sal. Bir ilk başlayır indi. Ah, sevinir, ah, sevinir. Ah, sevinir. Ay, sevinir. Hayda, can. Can, sevgilim benim, canım benim. Ne yaxşı, beni çözüm. Ay, can. Aşile, bu barona aşile, aşile. Ay, can. Ne güzel ifade Revan. He. Mahnım sənin üçün kimi oxuyub, Rəvan? Nənə? Nənə? Hə, deyirəm, nənə? Nənə? Hə, nənə, bilirəm, ben nənör gəlib səni. Nənör gəlib səni. Beh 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 beh. Beh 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 beh. Mənimlə
kumpanyolum. Ay sige kumpanyolum. Ay musiki şu nas. Ay musiki şu nas. Nine. Nine dünen geldi gitti de nine kalmadı ki seninle. Çıktı. Ha nine. Çağır neneni. Nenen çağır. Dinin annene. Annene. Ha John nene. John nene. Nece sevinir sense. Sen bilirsen ki indi seygah kurtarır. Ha, indi başlayacak okumağa. Bilirsen ha? Bilirsen ha? Ha, sen bilmirsen. Sen bilmirsen. Sen bilmirsen. Sine kurban olum. Sine kurban olum. Men hayatı. Neni çağır? Nene de. Annene de. Neneni çağır atam. Güzel. Bilir ki sevgi aktardın da bak başlayır sevinmeye. Aha, aha, aha. Ruçki v stronu. Aha. Başladık reksi. Sen de kurban olma. Bah, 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 bah. Şelçin hapsi katuşku da reva. Uşire kurban olum. Canım neynim? Revan neynim? Neynim? Uşire kurban olum. Ну так же нельзя, Реван. Revan neynim, canım neynim, neynim, ben neynim, neynim, Revan neynim. Olmaz belə. Sen sevinəndə əlləri və ağzı alma da, Revan elə olmaz. Yüreğimde gezdirmişim. Yüreğimde Revan, yüreğimde. Olmaz. Ata. Ata. Neni çağır? Neniyi? Möhkemdi. Nine deme. Möhkemdi. Sine kurban olum. Baxın, Revan televizoru belə izləyir. Revanın musiqi zövqü bu cürdür. O, balam pis oldu, mahnı qutardı. Bax, Revanın musiqi zövqü bu cürdür. Nənəsi Revana bütün xalq mahnılarını sevdirib. Hə, Revan? Hə, Revan? Nənə de? Nənə. Can, nənə deyən dillə kurban olum.